Qarabağ zəfərindən heç kimsə narahat olmasın. Çünki bu zəfər ədalətin, barışın, qəlbin zəfəridir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan Milli Məclisində çıxışı zamanı deyib. Qardaş dövlətin lideri çıxışı zamanı doğma torpaqlarını tərk etməyə məcbur qalan azərbaycanlılara müraciət edib. İnşallah sonraki gəlişimizdə evlərindən didərgin düşən insanların yerlərinə qayıdışının sevincini yaşayacağıq. Onlara mən də çağırış edirəm. Sizin evləriniz bərpa olunur. Evinizə qayıdacaqsınız deyə Ərdoğan vurğulayıb.